Meşəsi çox olan ölkənin qəbristanlığı az olar. Böyük Sokratın əsrlər əvvəl söylədiyi fikirlər günümüzdə də tez-tez səslənir. Çünki ağciyər hesab olunan, planetimizin ağciyəri hesab olunan meşələrimiz, əkin sahələrimiz yanaraq külə dönür. Nəfəsimizə qərim kəsilən, yaşamıza ciddi təsir edən bu cür negatif hadisələrin baş vermə səbəbi nədir? Müqəssir kimdir? Təbiət yoxsa insan? Çıxışa doğru da suallarımıza cavab tapmağa çalışacağıq, təbii ki, qonaqlarımızın iştirakı ilə. Qonaqlarımızı təqdim edeyim. Sadiq Qurbanov, Milli Məclisin Komitə Sədri, Firdovsi Əliyev, Ekoloji və Təbii Sərvətlər Nazirinin müavini və Etibar Mirzəyev, Fövqəladə Hallar Nazirinin müavini. Hörmətli qonaqlar, xoş gəlmişsiniz. Çox aktual bir məsələyə toxunuruq bugün. Belə ki, yay mövsümündə təbiətdə yanğın hadisələrinin baş verməsi qaçılmazdır. Bu bir reallıqdır. Elə günümüzdə də biz mütəmadi olaraq bu cür xəbərləri eşidirik. Bununla bağlı istər paytaxt Bakı olsun, istərsə də regionlarımızdan informasiyalar yayılır. Çox təəssüflə biz də bunları izləyirik. İlk olaraq istərdim ki, Etibar müəllim, sizinlə başlayaq. Bax, bu cür hadisələrin baş verməsinin əsas səbəbləri nələrdir? Qlobal istiləşmə mi, yoxsa insan faktoru mu? Əvvəla studiya dəvət etdiyiniz üçün öz təşəkkürümü bildirirəm. Belə bir mövzu günün ən aktual mövzularından birinə çevrilmişdir. Son zamanlarda demək olar ki, Azərbaycan rayonlarında artıq Bakı şəhərində də belə yanğınlar intensivləşir. Bəli, geniş fürsət var. Mən bir haşiyə çıxmaq istərdim. Son bir həftədə Bakı şəhərində, demək olar ki, müxtəlif rayonlarında, Bakı-Sumqayıt yolunun üstündə dünən bu yanğın baş vermişdi. 1,5 hektara malik olan bir sahə. Həm otluq, həm də ağaçlar yanmışdır. Onlar əlavə Gülüstan sarayının yanında 500 hektara qədər ərazi, quru ot yanmışdır. Bugün aldığımız, yəni bir saat bundan öncə aldığımız məlumat əsasən, Xəzər rayonunda böyük bir kafe yanmışdı. Bu da otdan düşmüşdü bu yanğın. Bundan sonra Höysən istiqamətində yanğın baş vermişdi. Mərdəşən rayonu istiqamətində də səhvlənməsə, bugün bir yanğın xəbər aldı. Elə onu mən dedim, bu xəbəri. Yanğın baş vermişdi. Yəni, Bakının müxtəlif rayonlarında belə yanğınlar intensivləşir. Bunun əsas səbəbi otluq sahələrə atılmış yandırıcı, yəni maddə. Siqaret ola bilər. Nəsə kimsə orada ehtiyatsız üzündən nəsə yandırar. Və bu otlar o qədər quruldu ki, çox intensiv və sürətlə yayılır. Yayılır ağaçlarda keçir. Və bir gündə demək olar ki, Fövqəladə Hallar Nazirinə 160-190 çağırış gəlir. Azərbaycan üzrə. Həqiqətən də bu çağırışlar hamısına müsbət cavab verilir və Bakı şəhərində olan tıxaçları nəzərə alaraq vaxtında elə olur ki, maşınlarımız vaxtında gedib çatır, biraz yubanma olur. Yəni, buradan öz minnətdarımı Daxil İşlər Nazirinə bildirmək istəyirəm. Belə hallarda bizi onlarla koordinasiya şəkilində işləyirik. Əsas faktorlardan, yəni 99% mən açıq deyə bilərim ki, bu insan faktoru. Etibar müəllim, bəzi əsasız iddialarda var. Birazdan onunla bağlı da sizə sualları ünvanlayacağım. İndi isə sözü Firdovsi müəllimə vermək istəyirəm. Firdovsi müəllim, bax, bu cür yanğınlarda qlobal istiləşmənin payınımızda görürsünüz. Ümumiyyətlə, faiz göstəricilərlə götürdükdə təsiri varmı? Və yaxud da ki, bax, bu cür yanğınlar daha çox hansı ərazilərdə, hansı bölgələrimizdə rast gəlinir? Buyurun, sizdən işləyək. Təbii ki, qlobal faktor burada önəmli rol oynayır. Təbii ki, qlobal faktoru da yaradan, yenə də Etibar müəllimin dediyi kimi, insan faktorudur. Təbiətdən, təbii sərvətlərdən qeyri-səmərəli istifadə, meşələrin yandırılması, yəni qırılması, yandırılması və s. bir neçə digər antropogen faktor saymaq olar. Hansı ki, atmosfera atılan, deyək ki, istilik effekti yaradan qazların atılması bu tövlükə qlobal istiləşməyə gətirib çıxarır. Təbii ki, ümumiyyətlə, planetdə götürəndə insan bu, ümumiyyətlə, hava ilə bağlı müvafiq statistika aparanından üzvbəri son 10 ildə ən isti dövr kimi qeydiyyata düşüb. Artıq bəzi alimlər öncə bunu mübahisələndirilir, artıq son dövrlərdə hamının yekdil qənaəti odur ki, doğrudan planetdə qlobal istiləşmə gedir. Və təbii ki, Azərbaycan da bu planetin bir zərrəsi olduğu kimi üçün bu qlobal istiləşmə bizdən də təsirsiz ötüşdür. Və nəzərə alsaq ki, biz də arid iqlim, yəni quraq iqlim şəraitində yaşayan ölkə, Etibar müəllim bəyəq dediyi o faktları sadaladı.
Məsələ ondadır ki, məsuliyyətsiz bir hərəkət nəticədə Azərbaycanımızın təbiətinə sağalmaz yaralar vurur. Və təsəvvürlə, meşə, elə adi meşə, meşə deyəndə ağaclar toplusu deyil. Bəli. Meşə biosferin canlı bir komponentidir. Meşədə faunamız, floramız, Azərbaycanın zəngin təbiəti var. Amma meşə fondumuz cəmi 12%-dir, meşələ örtülü. 11,8%. Amma bütövlükdə meşə fondu 14%-dir. Yəni, bəxsi qeyd edildi. Amma əvvəllər çox idi. Biz bunu əsas göstərişlərdə... Zaman-zaman insanların antropogen təsirlərə məruz qalsın. Bəxsi gözəl bir misal gətirdiniz. Meşəsi Bolulanın qəbristanlığı olmaz. Daha doğru, kısa olar. Təbii ki, bunlar hamısı insan faktoru ilə bağlıdır. Ona görə də bu aktual mövzuya doğrudan yer ayırdığınıza görə bütövlükdə ekologlar adından sizə hörmət və ehtiramımızı, minnətdarımızı bildiririk. Yəni, söndürülməyən bir od, ocaq mütləq deyil meşə fonduna düşsün. Yaşıllıq əgər yanırsa, məhv olursa, o da bizim təbiətimizdə sağalmaz ziyan vurur. Bir ağacın böyütməsi üçün bir insan ömrü bəzən yetmir. Doğru. Amma adi məsuliyyətsiz bir hərəkət bütövlükdə meşənin deyə yaşıllığın məhvinə gətirib çıxardır. Yəni bu yöndə təbii ki, mən də etibar mənim sözümlə tamamilə şərikəm fikriylə. Burada əsas faktor antropogen. Bizim Rusiyanın kimi belə geniş meşə masivlərimiz yoxdur. Deyək ki, orada təbiət fəlakət, yavaş oksidləşmə deyirlər. Onlar da çoxlu torf şist ehtiyatı var. Amma bizdə isə o cür ehtiyatlar olmadığına görə, təbii ki, burada yenə də söhkəndə 99% insan faktoruna. Və nəzərə alsaq ki, sizinlə bir gün 40 dərəcəni aşıb temperatur. 2 gündür cəmi yay gəlib. Və yay hələ qabaqda çox isti bir hava şəraiti. İsti günlər hələ qarşıdadır. Ona görə bu məsələdə həddindən artıq hər kəs özündən başlamalıdır. Hər kəs etdiyi əmələ görə məsuliyyəti hiss etməlidir və yaşıllıqlarımızı qorunmalıdır. Sadiq müəllim, bir statistikaya toxunmaq istəyirəm. Dünyada baş verən meşə yanğınlarının cəmi 4%-i ildırım vurması və s. təbii səbəblərdən baş verir. Digər hallarda isə yanğınlar qəsdən və ya yanlış aparılan meşə təsərrüfatı siyasəti nəticəsində insanlar tərəfindən törədilir. Sizinlə bir qlobal prizmadan məsələyə yanaşmaq istəyirəm. Müqayisəli paralellər aparsaq, hansı ki, reallıq o zaman daha qabarıq şəkildə özünü göstərir. Yəni, hansı mənzərə ilə üz-üzə gəlirik? Dünyada, digər ölkələrdə hansı ki, meşə fondu daha zəngindir, orada yanğınlar hansı səbəblərdən baş verir və bu yanğınların qarşısına alınması üçün hansı tədbirlər həyata keçirilir? Mən də təşəkkür edirəm dəvətinizə görə və eyni zamanda çox bir aktual mövzunu müzakirə etmək niyyətinizə görə. Doğrudan da bugün cəmiyyətin, ümumiyyətlə dünyada olan bütün belə dövlətlərdə ekologiya ilə və bu prosesin baş verməməsi üçün təbliğata böyük ehtiyac var. O cümlədən də Azərbaycanda, bildiyiniz kimi, çox Firdovsi müəllim gözəl dedi, biz az meşəli ölkəyik. Bizim ərazimizin cəmisi 11,8%-i meşə ilə örtülüb, ağaclarla örtülüb. Amma başqa ölkələrlə müqayisədə bu çox azdır. Qonşu Gürcüstanın ərazisinin 39%-i, Rusiyanın 44%-i. Belə baxanda. Digər, tutaq ki, Braziliya bilirsiniz, ən çox böyük meşəsi olan ölkələrdən biridir. Bu müqayisədə baxanda sizin də verilişin əvvəlində qeyd elədiyiniz kimi biz cəmiyyət olaraq, bir insan olaraq təbiətin bir parçasıyıq. Yəni biz özümüz o təbiətin bir parçası olaraq təbiətdə baş verənlərə biganə qalmamalıyıq. Və burada sadalanan o yanğını törədən səbəblərin içərisində bəli, 4%-i orta statistik məlumata görə təbiət hadisələrindən baş verir. Amma məsələn, bəlkə də çoxu da bilmir ki, adicə bir şüşənin, meşə atılmış şüşənin günəşdən aldığı enerjinin qızması nəticəsində ot alov yağı əmələ gələ bilir. Bəzən biz tutaq ki, antropogen təsir deyəndə bunu da nəzərdə tuturuq. Meşədə gedir, oturur, misal üçün bir piknik edir və s. Axırda bir şüşə qalır, o meşənin içində qala bilər. Yəni, elə bir yerdə ki, qəsdən od verməyə bilər. Amma o şüşənin sonradan, misal üçün, qızması nəticəsində o qurumuş otlar yanğına səbəb olur və yanğına səbəb olaraq böyük bir əraziyə yayılır. Və biz ümumiyyətlə götürdükdə son 200 ildə, indi belə bir statistik məlumat var ki, dünyada meşələrin 50% azalıb. Bugün 4 milyard hektar, səhv eləmirəmsə, statistik məlumata görə dünyada meşə var. 4 milyard hektar. Və bunun da zaman-zaman məhv olması, belə bütün dünyada bu proses baş verir. Yalnız Azərbaycanda deyil, bütün dünyada bu yanğınlar baş verir müxtəlif səbəblərdə.
Bunun da karşısına alınması için yəqin burada bizim həmkarlarımız da deyəcək bununla bağlı müxtəlif tədbirlər görülür. Yəni demək olar ki, mənim oxuduğum, əldə elədiyim məlumatlara görə təqribən yanğının səbəblərinin 90% bütün ölkələrdə üst-üstə düşür. Eyni səbəbdən. Yəni eyniyyət var burada. Eyniyyət var, bəli. Doğrudur. Etibar müəllim, az öncə çıxışlarda belə bir fikir səsləndi. Bilərəkdən və ya bilməyərəkdən. Bu Azərbaycanda bilərəkdən daha çox belə yanğınlar törədilir, qəsdən törədilir, yoxsa bilməyərəkdən. Hansı ki, məsələn, az öncə hörmətli millət vəkilimiz söylədi, bir şüşə qırıntısını meşəyə atırıq, ancaq bilmirik ki, o sonradan hansı böyük bir fəsad törədə bilər. Yəni, siz hadisəni belə deyək, yaxından müşahidə edirsiniz və hadisə ilə bağlı da son nəticə nədir bilirsiniz. Müxtəlif hadisələr fonunda bilərəkdən edənlər, qəsdən belə törədilən hadisələr varmı? Və xüsusilə də sizin təmsil etdiyiniz qurum tərəfindən bu cür hadisələrin qarşısını alınması üçün ümumiyyətlə bu cür hadisələr zamanı hansı preventiv tədbirlər həyata keçirilir, hansı işlər görülür? Qeyd etmək istəyirəm ki, hər bir hadisənin qarşısını almaq onun nəticələrini aradan qaldırmaqdan daha asandır. Bunu ulu öndərimiz demişdir. Yəni onun qoyduğu bir siyasətdə bir davam etdirir. Qeyd edim ki, bitilmiş sahələrin yandırılmasında %100 insan faktörüdür. Və bitilməmiş sahələrin yandırılmasında %100 insan faktörüdür. Yəni, iki sahədə %100, yəni ehtiyatsızlıq sözü çox nadir hallarda ola bilər. %100, yəni bunu mən məsuliyyətlə deyə bilərim. Meşə yanğınlarında təsadüf nəticəsində ola bilər. Kimsə piknik edir, meşəyə gedir, o da yaxşı söndürmür. Yəni, istəmədən bu ola bilər. Bu yanğınların qarşısını almaq üçün Bakı şəhərində və yaxud Azərbaycan rayonlarında qabaqcıl tədbirlər görmək lazımdır. Bunu da biz görürük. Marifləndirmək, insanlarla söhbət eləmək, iş adamları ilə, həmin istirahat məkanlarını işlədən insanlarla və yaxud onlarla sözə baxmırsa cərimə tədbirlərini həyata keçirilir. Bakı şəhərində mən qeyd elədim. Bir neçə il bundan öncə biz Bakı şəhərində yerləşən icra başçıları ilə qarşılıqlı əlaqə qururduq ki, ərazilərində olan bu yanmaya həssas olan otları təmizləsinlər. Yəni, bu nə qədər yanğının qabağını alar? Yəni, siz təsəvvür eləyin. Adi siqaret kötüyün həmin otluq sahəyə atanda bu sürət də yayılır. Və plus küləyin sürəti. Yəni, bunun qarşısını almaq, ora texnikanın gəlməsi, su xəttinin açılması, suyun verilməsi, küləyin sürəti bu yanğının yayılmasına səbəb olur. Biz həmin qabaqlayıcı tədbirlər görsək, nə belə yayılma olar, yanğının da belə sürət artmasına gətirib çıxarmaz. 2000-ci ildə, 2020-ci ildə 14.503 yanğın olub Azərbaycanda. Bunun 506-sı bitilmiş taxıl zəmilərinə aiddir. 2173 hektar sahə yanıb. Əgər vaxtında bunun qabağını almasaydı, bu sahəni daha da genişlənə bilərdi. 10 qat bu rəqəm çoxalacaqdı. Yəni, mən üzümü iş adamlarına, üzümü fermerlərə, yerli icra kənd bələdiyyələrinə, yəni, mən digər məsul şəxslərə tutub demək istəyirəm ki, bu yandırmaqla özünə nə xeyir eləyirsə, o öz qonşusuna, yaxınlıqda yerləşən kəndə, yaxınlıqda yerləşən meşələrə və s. küllü miqdarda ziyan vurulur. Siz təsəvvür eləyəm, biz göstəririk. Biz bir yanğının söndürülməsi üçün rayon mərkəzindən 40, 30, 50 kilometr uzaqdadır. Təbii ki. Haqlı buyurursunuz, bizi hazırda tamaşaçılarımız canlı olaraq izləyirlər və təbii ki, onların da sualı var. Telefon balansı vasitəsilə İlhamə Ramazanova, Tibb Üniversitetinin müəllimi hazırda bizə qoşulacaq. İlhamə xanım, salam, hər vaxtınız xeyr olsun. Eşidirsiniz bizi? Salam, hər vaxtınız xeyr olsun. Bəli, eşidirəm. Buyurun, biz sizi dinləyirik. Düşünürəm ki, verilişimizi izləyirsiniz və sizdə də müəyyən suallar yaranıb. Qonaqlarımız da sizi dinləyir, sualları cavablandırmağa çalışacaq təbii ki. Buyurun. Mənim sualım meşə yanğınlarından bağlıdır. Deməli, uzun illər böyüməsi tələb olunan ağaclar bir anda yanıb külə dönür. Bu, ürək ağrısından qarşılanır. Hər halda heç kəs istəməz ki, belə yanğınlar olsun, amma təəssüf ki, baş verir.
bu insanların ehtiyatsız davranışı nəticəsində yanğınlar yarana bilər və yaxud da ki, bilərəkdən yanğınlar olur. Bəli. Bəs bunların səbəblərini vaxtında tapmaq olur mu? Və əgər onlar barəsində, bunu törədənlər barəsində hər hansı bir tədbirlər görülür mü? Təşəkkürümüzü bildiririk. Tamaşaçımız sualı verir ki, səbəblər vaxtında tapılır mı? Və bax, bu təqsirkarlar barəsində hansı belə deyək, cinayət məsuliyyətinə cəlb olunur, qanunla müəyyən olmuş hansı müddəalar var? Buyurun, bax sizdən. Təbii ki, yəni bu bir prosesdir. Yəni bu yanğın bu prosesdir və prosesin baş verir, hadisə baş verir. Hadisə baş verdikdən sonra aidiyyət orqanlar, o cümlədən Fövqəladə Hallar Nazirliyi, Təbii Ekologiya Nazirliyi, Təbii Sərvətlər Ekologiya Nazirliyi, bunlar haqqında onu araşdırmağa başlayırlar. Bilirsiniz ki, ərazilərdən eyni zamanda meşələrin məsələn qorunması üçün Ekologiya Nazirliyinin səhv eləmirəmsə bir inkişaf departamenti var. Və onlar birbaşa müsaq ki, meşələrlə bağlı gəlir. Belə bir yanğınlar olursa xanım ağaclardan danışdı. Və bu birbaşa onların məsuliyyətindədir. Və onlar bütövlükdə ilkin həm yanğının səbəbi, araşdırılması, mən səbəbən qanunvericiliklə danışıram, amma praktik həyatda Firdevs müəllim bunu necə olduğunu izah eləyər. Yəni bu departament, bu o meşə departamenti, bu meşə inkişaf departamenti səfərimizdə. Həm meşələrin inkişafı xidməti, dövlət ekoloji təhlükəsizlik xidməti. Xidmət olub da və o bu işlə məşğuldur. Və təbii ki, bu araşdırandan sonra bunu son nəticədə bu yanğın törədənin səbəbkarın qanunvericiliklə istər inzibati xətalar məcəlləsinə, istər cinayət məcəlləsinə yəni bunun sanksiyaları gözləyir. Hətta mən sizə deyim ki, nəinki bu yanğınların baş verməsinə görə, eyni zamanda bunu ikinci dəfə törətdiyinə də görə ayrıca, yəni qanunvericiliyin fiziki və hüquqi şəxslərdə yəqin ki, həm fiziki şəxslər üçün, hüquqi şəxslər üçün və eyni zamanda vəsaitli şəxslər üçün ayrı adlı müddəalarda sanksiyalar tətbiq olunur ki, və ayrı-ayrı məsələlərlə bağlı uyğun olaraq tətbiq edilir. Bəli. Firdevs müəllim, bax sizin təmsil etdiyiniz qurum hansı preventiv tədbirlər görür? Və bu preventiv tədbirlər yetərli olur mu? Qabaqlayıcı tədbirlər. Bəli, bəli. Ümumiyyətlə deyim ki, biz Fövqəladə Hallar Nazirliyinə mütəmadi bu işdə, eləcə də Kənd Təsərrüfatı Nazirliyinə videoda hər il demək olar ki, təlim işləri, təlimlər keçirir regionlarda. Deyək ki, Kənd Təsərrüfatı Nazirliyinə müvafiq qurumlardan, deyək, fermerlərlə, bələdiyyələrin, icra nümayəndələrlə söhbətlər aparılır, təbliğat işlər görülür, eyni zamanda təbii ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından bir yerdə. Ondan başqa biz meşələrdə mineral zolaqlar deyirik, mineral zolaqlar çəkirik. Həmin o da bayaq etibar mənim dediyi kimi, deyək ki, təsadüfi bir yanğının qarşısını almaq üçün mineral zolaq, deyək ki, meşəyə keçməyin qarşısını alır. Amma yol kənarında deyək, müvafiq qurumlar var. Onlar da bu işi görməlidirlər də öncədən. Doğrudur. Çünki təsadüfi, indi hər yer qupqurudur. Təsadüfi atılan bir qığılcan böyük bir yanğın üçün əsas ola bilər də. Yəni, yanğınla nəticələnə bilər. Qabaqlı tədbirlər öz yerində. Amma biz tövlükdə götürəndə meşənin hamısını şumlamaq olmaz ki, meşənin ətrafı. Burada yaşayan insanlardır. Bəyək etibar mənim dediyi kimi, dediniz o səbəblər. Antropogen səbəbdir. Meşəyə bəzən olur, meşəyə heç o düşmür, deyək ki, meşənin ətrafında taxıl zəmisidir. Taxıl zəmini yandırır və nəzarətsiz qalan o nəticədə meşə fondu olsun ya qeyri-meşə fondu olsun. Əsas odur ki, bizim yaşıllığımız, təbiətimizə ziyan dəyir də və eyni zamanda bitkənəklərdən söhbət düşmüşkən, məsələ onda da əfsuslar olsun ki, il bəl nə qədər təbliğat işi aparılsa da, bəzi səbatsız mən deyərim fermirlər, hələ də primitiv usullarla bitkənəkləri bitkəndən sonra ot vururlar. Onlar unudurlar ki, illər boyu, lori dildə desək, mineral maddələrdən ibarət bir ambarını özləri öz əllərindən yox edirlər. Fikirləşirlər, sanki gələcəkdə bu məhsul bolluğuna gətirəcək, yox. Əksinə, oradakı mineral maddələr məhv olur, üzüm maddələr parçalanır, qeyri-üzüm maddələr nəticədə karbon qazı atmosferimizi məhv edir, körləyir. Və nəticədə bu bütövlükdə, yəni illər boyu formalaşan humus qatı dediyimiz bir qat ani olaraq məhv olur, gedir. Və təbii ki, bunlar bundan usanmalıdırlar. Əl çəkməlidirlər bu üsullardan. Və yaxud ki, dediniz o, təbii ki, təbliğat işlərindən, təkcə təbliğat işlərindən bu işləri qurmaq olmaz. Bizim qanunvericilikdə kifayət qədər bundan bağlı maddələr var, sədd maddələr var, müddələr var. 2019-cu ildə də səhvləmişə, Milli Məclisdə yenə də dəyişiklik oldu. Hətta törətdiyi əməldən asılı olaraq cinayət tərkibi yaradırsa,
buna kadar məsuliyyətə cəlb oldu. Ona görə mən bundan verilmiş fürsətdən istifadə edib hüquq mühafizə orqanlarına bir daha xahişimiz ondan ibarətdir ki, bu cür əməli törədənlərə qarşı əgər müvafiq tədbir görülsə, başqasında da bir dərs olar. Yəni sonsuza qədər ani bir əməl tövlütə dövlətin nə qədər vəsaitinə məhvə göyə sovrulur. Fövqəladə alınmasın, bu günləri Samur yarlamada yanğın oldu. Nə qədər orada dövlətin vəsaiti sərf olunur. Hətta yanğın o qədər maştabı böyük olduğuna görə bizim Samur Milli Parkımıza düşmüşdü. Helikopterdən istifadə edildi. Bəli. Hər bir helikopterin göyə qalxması, onun texnika yanacaq, bundan sonra fəsad. Ona görə də yetər ki, hər bir vətəndaş, hər bir kəs bu məsələyə özünün məsələsi kimi baxsın. Doğru, məsuliyyətlə yanaşsın. Vətəndaşlıq mövqeyi bir ağac 100 il ərsəyə gəlir. Ani bir ehtiyatsızlıq onun məhvinə gətirib çıxardır. Doğru. Mən əlavə etmək istəyirəm. Buyurun, buyurun. Baş vermiş hər hansı bir yanğın araşdırılır. Aha. Onun səbəbi və vurulan ziyan. Bəli. İstəyir meşə olsun, istəyir biçilmiş, istəyir biçilməmiş ərazilər. Bəli. Yəni bütün yanğınlar araşdırılır, cinayət təşkilatı varsa həmin adamlar məsuliyyətə cəlb edilir. Cəlb olunur. Bu yanğınların qarşısını almaq üçün, yəni biz hər il bura yığışıb bunu müzakirə eləyək. Qanunlarımızı hardasa sərtləşdirmək lazımdır. Cərmələri artırmaq lazımdır. Hər hansı bir fermer, hər hansı bir iş adamı əgər əkirsə, öz sahəsinin qırağını şumlamalıdır. Əgər şumlamırsa, qoy bu əkməsin. Əkib, özü orada nə qədərsə xeyir götürəcəksə, ondan da artıq yanındakı qonşuya, dövlətə, meşə sahəsi yanır və digər sahələr. Yəni, elə sahələr var ki, bunların qıraqları şumlanmasa, 40-50 metr məsafədə. Bunun əkilməsinə şəxsən mən öz fikrimdə etiraz edirəm. Biz bunların qarşısına çox çətinliklə alırıq. Elə taxıl zəmiləri var ki, 100-200 hektarlardır. Bu yaxınlarda bir həftə olar. Bəli. Siyazəndə yanğın oldu. Aha. Həmin yanğın neft buruqlarına gedirdi. Biz bunun qarşısını aldıq. Çox böyük fəsadlar. Hər bir şimal zonasında Siyazən, Şabran, Nabranda, Xaçmazda, Qusarda, təsəvvür edin ki, Qubada, bütün bu şimal istiqamətində hər rayonda 2-3-4 yanğın var. Bu yanğınlar elə belə yanmır ki, insanların məsuliyyətsizliyi yüzündəndir, təsadüf nəticəsindəndir. Biz bu yanğınları söndürürük. Biz bu yanğınlara çoxlu sayda texnika cəlb edirik. Hətta Bakıdan da texnika göndəririk. Bəli. Çünki oradakı olan texnikalılar çatdırmır bunlar, kifayət deyil. Helikopter qaldırırıq. Helikopterin qalxması, getməsi, suyu götürüb ora gətirib vurması. Siz bilirsiniz, bu önəqələ zəhmətin başına gəlir. Doğrudur. Yəni, bunun qarşısını almaq lazım. Əgər bizim qanunlarımız... Böyük vəsait, doğrudur. Bizim qanunlarımız sərtləşməsə, bu yanğınlar hər yıl. Yəni, hazırda indiki qanunlar, belə deyək, yetərli deyilmi? Yoxsa necə? Yetərli olsa, bu da yanğın olmaz. Yanğın olmaz. Yəni, bunun cavabı budur. Biz həmin yanğın törədən insanları bir sahədə tuta bilmirik. O vurur, gedir. Onun boynuna çox çətinlik də qoymaq olar ki, sən yandırmışsan. Deyəcəm, mən evimdəyəm. Anlada bilirəm mən nəsə. Aydındır, aydındır. Yəni, qanunlarımız haradasa sərtləşsə, haradasa fermerlə yandırırsa, onun ikinci dəfə torpaq verib onu öz fəaliyyətini dayandırmaq lazımdır. Bəs başqa ölkələrdə Çexiya Respublikasında bir dənə yanğın olmur. Niyə? Qanunlar sərtdir. Sərtdir qanunlar. Burada yəni həm fiziki şəxsə, həm hüquqi şəxsə, həm vəzifəli şəxsə, məncə ayırmaq lazım deyil. Bir çərçivədə həll eləmək lazımdır. Bəli. Yandı, məsuliyyətin cavab verməlisən. Doğrudur. Sənin zəmin yanırsa, taxıl zəmin, sən cavab verməlisən. Sən yandırırsan, 10 hektar səndədir, 50 hektar qonşunun zəmisi yanır. Meşə yanır, kəndə yaxınlaşır, elektrik xətləri yayılır. Elektrik xətlərinin altı yanır. Metr ərazidə olan yanır. Kəndlər arasında elektrik xətlərinin altları yanır. Flora, fauna yanır. Orada yaşayan quşlar, heyvanlar məhv olur. Canlar qanı. Vurduğu ziyanı hesablamaq olarmı? Xeyr. Ona görə sərtləşdirmək lazımdır bu qanunları. Etibar mənim sözün qüvvəti, ən ürək ağrıdıcı məsələ nədir? Biçilmiş ərazinin odur, sonra qonşu bir ildir gözləyir, oradan məhsul götürəcək. Onun ərazidə yanır, gedir. Ən azından bir insafsızlıq. Bu il 244 hektar biçilməmiş sahə yanıb. Bir ay da əkin, biçimə başlayıblar. Siz təsəvvür aparırsınız, bu nə deməkdir?
Burada texnikanın sazlığına söhbət edir. Hər hansı bir texnika sahaya çıxırsa, orada qızıl əmələ gəlirsə, məsələn, sazlıq əmələ gəlirsə, bundan da yangınlar var. Ekber Mənim, çox maraqlı bir nüansa toxundunuz. Yağın təhlükəsizliyə bağlı, xüsusilə də son belə bu dövr taxıl biçimi dövrüdür. Taxıl tədarükü biz bilirik ki, ölkəmizin ərzaq təhlükəsizliyində mühüm komponentlərdən biridir, xüsus çəkiyə sahibdir. Taxıl biçimi mövsümlə əlaqədar taxıl sahələrində də kütləvi yanğınlar baş verir. Hansı yanğın təhlükəsizliyi tədbirlərinə əməl olunmalıdır? Bunu biz Azərbaycanın hansı rayonlarında ki, taxıl biçimi başlayıbsa və elə böyük firmalar var ki, iş adamları var ki, bizə müraciət edirlər. Biz o müraciət əsasında orun həm sahəsində, həm də dərmanlarında, yəni buğda edən dərmanlarında növbətçilik sistemi təşkil etmişik. 24 saat ərzində orada yanğın maşınları dayanır. Və həm də nəzarət xidmətimiz həmin ərazini və onların depolarını və onların dərmanlarını, hansı ki burada buğda uyudan dərmanları onlara nəzarət edirik. Və 24 saat ərzində hər hansı bir hadisə baş verərsə, dərhal, yəni yanğının inkişaf etməməsinin səbəbi nədir? Ən böyük səbəbi ki, yanğını dərhal söndürəsən. Çeviş reaksiya. Çeviş reaksiya. Yəni vaxtında söndürəsən. O bir balaca yayıldısa, küləkdə varsa biraz. Yayıldısa, onu yığmaq çox çətindir. Qarşısına almaq mümkün deyil, düz deyirsiniz. Həm də küləyin sürəti. Küləy bir saat şimala əsir, bir iki saat cənuba əsir. Ona görə bu yayılır. Həm şimala yayıldı artıq, həm cənuba yayıldı. Biz onun qarşısında çətinliyi ilə alırım onu. Telefon bağlantısında növbəti tamaşaçımız var. Vüsal Əliyev bağlanaq, onun da sualı var bizə. Bəli, texniki problem baş verdiyi üçün yenidən bağlanacaq. Mən bir də üzr istəyirəm, çox üzr istəyirəm. Mən Etibar müəllimin fikirləri ilə razıyam ki, qanunvericilik kifayət qədər sərt olmalıdır belə hadisələ münasibətdə. Çünki İnsan özü bayaq dediğim kimi bir təbiətin bir parçası olaraq deməli biz dünya ekosistemində bir oturum bir kosmik gəmiyə bənzətsək dünyanı biz o gəmidə oturmuş bir insanlar belə gözə bir dövlət olaraq bir hansısa bir nöqtəyik. Amma məsələnin kökü buradadır ki biz nə qədər qanunları sərtləşdirsək amma marifləndirmə işi olmasa o qanun heç vaxt öz əhəmiyyətini verməyəcək. Bəzən çoxlu parlamentdə də qanunlar qəbul olunur. Yəni, bu, məsələn, qəbul olunmuş qanunu nə qədər sərt tətbiq eləsək belə, bunun işləmə mexanizmi mütləq marifləndirmədən asılıdır. Yəni, Firdosu qardaşımız da burada oturub, yəni bizim bu yaxınlarda tutaq ki, biz sarafan kuruqlarla bağlı sərtləşdirilmiş qanun qəbul edək. Və çox sərt nümunə üçün deyirəm bunu və tələblər qoyduq. Amma bugün o tələblər qanun işləmə mexanizmi zəif olduğundan, bilmirəm hansı səbəblərdən. Bax, biz ona görə marifləndirmə işini, biz qanunun sərtliyi ilə paralel, onun çatdırılması, əhaliyyə çatdırılması, insanların onu dərkinə gətirməliyik. Məsələn, insan bilməlidir ki, bir övladı, əgər bu yanğın törədirsə, meşəni yandırırsa və s. qanunlarda kifayət qədər, məsələn, yüksək gərginlikdə elektrik xətlərinin çəkilməsi, bayaq Etibar müəllim dedi ki, məsələn, oradan da ola bilər də, qısa qapanmalar olur. Bəli, bəli, bəli. Məsələn, qanunda göstərilib, misal üçün, orada hündürlüyü 4 metr olan ağaclarda bir cürdür, 3 metr dirəkdən sağda, 3 metr solda zolaqlar əmələ gəlir. 4 metrdirsə, ondan yuxarıdırsa, başqa bir tələblər var. Və yaxud da ki, daha çoxdursa, nə bilir, enli yarpaqlıdırsa, onun üfüq istiqamətində qoyulur, müəyyən məsafələr təyin olur. Qanunlarda bu var, amma bunu o qanunu bilənlər varmı? Ondan, və yaxud da ki, mən çox tam razıyam ki, o əkin sahələrində fermerlərin məlumatlandırılması. Onlar o bir metr torpağı özlərində sanki bir qənaət eləmiş kimi əkməklə nəsə xeyir götürmək istəyirlər. Əslində, bunların ziyanına işləyir. Buna görə də məlumatlandırma televiziyalarda, mətbuatda və sosial şəbəkələrdə bununla bağlı geniş, yalnız Fövqəladələr Nazirliyi, Təbii Sərvətlər Nazirliyi, yəni bunlar ekoloji nazirliyi, bunlar deyil. Bütünlüklə cəmiyyətimiz bu marifləndirmənin mərkəzində durmalıdır. Bu halda biz müəyyən məqsədlərə nail ola bilərik. Yox, məsələn, qanunu sərt edək ki, nə qədər sərt eləsək, həmin o qanunun oxumayan, bilməyən, o qanundan olan deyəcə mən bilmirəm, deyəcə bilmirəm. İkincisi, cərmələr tətbiq olunur, kifayət qədər. İndi mən sırf artıq başqa bir mövzudan çıxış eləmək istəmirəm.
pulum yoxdur, mən ödeyə bilmirəm. Axı, söhbət o ağac yanırsa, onu cərmələdik. 10 min manat cərmələdik. 10 min manata tutaq ki, bir 200 yaşı olan ağacı necə ki, bu ermənilər kəsib aparıblar. Onu biz yerinə qoya bilirikmi? Bizim 200 vuraq lazımdır. Bunun üçün bir mədəniyyət aşılamaq, təbiyyətə sevgi aşılamaq, bu baxımdan sizin bu verilişinizi mən alqışlayıram ki, bu o yöndə atılan adımlardan biridir. Bəlkə də lab iftidaydan başlamaq lazımdır. Doğru. Qarşıdan quraqlıq gəlir. Növədən başlayıb yuxarı doğru qalxmaq lazımdır. Hər şeyi təfərrüat edir. Qarşıdakı bir 20-30 il bütün dünya üçün quraqlıq idi ki, elan olunub ki, yəni quraqlıq gəlir. Ölkədə susuzluqdan əziyyət çəkir. Axı bizim insanlar bilməlidir ki, bir susuzluğun hansısa bir formada qarşısına alınmasında meşənin rolu var. Qarın bərabər paylanmasında, yerə düşməsində qarın rolu var. Meşənin rolu var. Tutaq ki, torpaqların yuyulmasında meşənin rolu var. Minerallaşmaqda. Bunlar hamısını maarifləndirmək lazım. Doğrudur. Çox üzr istəyirəm. Hazırda xəttə tamaşaçımız bizi gözləyir. Vüsal Əliyev bizə bağlanır. Onun da mövzu ilə bağlı sualı var. Vüsal, salam, eşidirsən bizi? Bəli, eşidirəm. Buyurun, sualınızı səsləndirin. Salam, mənim sualım Fidosi müəllimədir. Biz təbii ki, indi ailələrimizlə birlikdə gedirik təbiət qoynunda istirahat edirik. İndi əsasən yay fəsillərdə indi üzü yaya gedir, yay başlayıb. Biz meşə zolağında, meşələrdə istirahat edərkən yanğın hadisəsini baş verdikdə, yanğını gördükdə bir vətəndaş kimi bizim vəzifəmiz nədən ibarətdir? Xahiş edirəm. Cavablandıracaq. Çox sağ olun, Vüsal müəllim. Doğrudan vətəndaş mövqeyi sizdə hiss edərik. Sizin o, necə deyilər, o səmimiyyətinizdən də hiss olundu. Hər kəs birinci özünlə vətəndaş mövqeyi, naziri, fövqələdə olsun, ekoloji olsun, digər qurum. İstəsə də hər ağacın dibinə bir adam qoya bilməz ki, yağın baş verəndə o söndürsün. Rəfir dostum, çox zamanda nəzarətçinin olmamasından, növbətçinin olmamasından sosial şəbəkələrdə də bununla bağlı yazılar ki, yağının səbəblərinə biri kimi göstərilir. Yəni, bilirsiniz, əsas odur, meşəyə gedən adam birinci özünə nə aparırsa, təzdən onu istifadə etdiyi, deyək ki, zibirlənməsin, bəlkə sadıq mənim dedi. Adi bir, deyək ki, şüşə parçası gələcəkdə istəmədiyində yanğına səbəb ola bilir. Ona görə o yerlərdə bu vətəndaşlarımız yetməlidir. Onlar istirahatını deyilərsin. Təbii ki, biz onlar meşəni bağlaya bilmərik vətəndaş. Amma onlar yanğın təhlükəsizlik qaydalarına riayət etməlidirlər. Əgər ocaq qalıyırsa, ocağı söndürməmiş, oradan uzaqlaşmamalıdır. Səhv etməmsə, ocağın qalanması üçün də müəyyən bir şərt var. Təbii, ocağı da elə bir yer olmalıdır, bir kənar yer olmalıdır, meşədən uzaq olmalıdır, sıx ağacda olan yerdə olmamalıdır. Ətrafından ən azından müəyyən o, deyək ki, ot tutsa, ələfdirsə, onları təmizləməlidir və s. Yəni, o cür, Etibar Məhəmmədə Allah şahidir, o cür məsələlər antropogen dediyi o insan amində daha çox kifayət qədərdir. İndi insanlarımız hamısı gedir. Hədəm üzrüstəm deyirəm belə, Kürdəmir də bizim Azərbaycanımızın dilbər güşəsidir. Yayda kimə də sən getmişdim Kürdəmirə istirahatə, deyək ki, nətəl getmişdim. Hamı gedir yaşlılıqlara. Yəni o yaşlılıqların qədrini biz özümüz bilməliyik. O bizim bütövlükdə sərvətimizdir. Bizim gələcəyimiz nəsillərə o əmanətdir. Hər birimiz onun mühafizəsində çalışmalıdır. Mislisiz əmanətdir. Fürsətdən istifadə edir. Bir daha səslənirəm bizim vətəndaşlarımıza. Gedib istirahat edəndə də bu qaydalara mütləq və mütləq riayət eləsin də təhlükəsizdir. Mən əlavə eləyim, hörmətli deputatımızın fikrinə. Əgər bu taxıl zəmləri yanırsa, istəyir biçilmiş, istəyir biçilməmiş. Orada çalışan fermerlər müəyyən yaş həddinə çatmış insanlardır. Şüurlu bir şəkildə bunu yandırılır. Şüurlu şəkildə? Şüurlu şəkildə yandırılır. Yəni, şüursuz onu yandıra bilməz. Dağın rayon mərkəzinin 50, 40, 30, 80 kilometr uzaqlıqda olan məsafiyə gedib odu vurub qayıtmaq. Hansı məqsədlə edirlər bunu? Yandırır. Fidoş Mahmudiyyə verəcək mənim fikirlərim. Yandırır. Kalim almaq. Siz burada bilirsiniz nətərdir. Amma burada öz fikrimi yenə təşkil edirəm. Bu sərtləşməsə. Biz maarifləndirməni aparırıq. Meşənin ətrafına da plakatlar verir, insanlarla danışırıq. Müxtəlif roliklər hazırlıq verilir. Yəni, sosial şəbəkədə bizim əməkdaşlar görüşürlər də fermerlərlə də. Özlərin nəcər özlərin aparmalıdırlar, yandırmaq olmaq, texnika hansı vəziyyət olur və s. və s. Yəni, bu mənim fikrimdir. Yəni, bir il sərtləşsə, onun nəticəsini görəcəyik.
Yani fermer istemeyiz artı pul versin. Siz qanunların sertleştirilmesine yanaşsınız. Ben onu istiyorum ki, yani cəza tədbirini sertleştirilmelidir. Siz burada biz size təqdim edilen rolikdə bizim əməkdaşlar hansı şəraitdə çalıştığına bir bakın. Həmin insanı gətirib onların yerine koysanız 15 dəqiqə orada dözə bilməz. Doğru, çox çətin. Havanın istiliyi, yanan odun istiliyi, bir tərəfdən külək, elə var ki günlərlə biz onları dağdan yendirmirik. Niyə? Çünki məsafə 2 saat, 3 saat piyada qalxırlar. Texnika qalxa bilmir. Yani bunların əməyinə qiymət vermək lazımdır. Bəzən də yangından çıxmamış, keçən illərdə yangın desən baş verdi. Siyazəndə o sizin bir əməkdaşınız, yəni o qoruq işçisi, yəni o tələf oldu. Yəni o da vətəndaş kimi o vəsfəsinin öhdəsindən gəlməyə çalışırdı. Hətta tez bir zamanda səhv eləmirəmsə külək dolmuşdu, öz paltarlarını söndürməyə çalışmışdı. Bax, elə bir vətəndaşlıq mövqeyi qoymuş ki, qonşunuz rəmsinə keçir. Siz təsəvvür edin ki, həmin insandan 3 gündən dağda qalıb, onların suyunu, yeməyini, qalmağını biz təmin edəməyik. Elə olur, həftələrlə qalır. Biz onu aşağı yendirə bilmirik. Mən dediyi məsələ deyim ki, bəyədiyim başlanırdı. O sadəcə olaraq, o nə üçün yandırır o fermer? O yanlış, kökündən yanlış bir yanaşmadır. Şübrəli. Onu yandırırlar ki, güyəm ki, o alaq bitkiləri deyirik de, ki, onu yandırmaqla gələcəkdə alaq bitkiləri olmayacaq, nə əkəcəksi var. Ama əksinə... Eyni zamanda həm də küləş ki, deyirik, o cod kütlə. Onun gələn illər şumlamaqda onun mane olur da, deyək ki, rahat şumlanılmır. Ama indi şükür Allaha ki, Kənd Təsərrüfatı Naziri son 3 ildir elə kombaynlar gətirirlər, biçəndən sonra həmin o qaba hissəsində deyə o küləş hissəsində onu da mən hissəsini götürür. Yəni bu fermer bilməlidir, bu yandırma kökündən yanlış bir yanaşmadır. Qaşı düzəltmək istəyir, vurur gözlə çıxarır. Bəli, bəli. Gəlin görək növbəti vətəndaşımız, tamaşaçımız bizə hansı sualla ünvanlayacaq. Mətanət Əhmədova bizimlə birbaşa bağlantıdadır telefon vasitəsilə. Mətanət xanım, salam, hər vaxtınız xeyir olsun. Eşidirsiniz bizi? Alo. Salam, hər vaxtınız xeyir olsun. Bəli, mən hər kəs salamlayıram. Salam. Firdosi müəllimə bir salam olacaqdı. Buyurun, Firdosi müəllim sizi dinləyir. Firdosi müəllim, bu meşə yanğınları olmuş ərazilərdə sonradan hansı tədbirlər görülür, hansı işlər görülür? Aydın, çox sağ olun. Çox sağ olun sualınıza görə. Təbii ki, o yangın olan yerlər doğrudan da həssas yerlərdir. Və zaman zaman biz həmin ərazilərdə meşə tədbirləri, meşə bərpa tədbirləri keçirəndə, həyata keçirəndə ya yeni meşə əkinləri salanda birinci o əraziləri nəzərdə tuturuq. O ərazilərdə tədbirlər görülür. Və eyni zamanda siz bilirsiniz, son illərdə bizə aqrobağların verilməsi üçün belə bir praktik, meşə fonduna daxil olan əraziləri Azərbaycanda aqrobağ, həm yaşıllığın faizin artırması, həm eyni zamanda yeni iş yerlərinin açılması, ixrac yönümlü məhsulların yetişdirilməsi istiqamətində də həmin iş adamlarına aqrobağlar verilir. Həmin o ərazilər hansı yanıb, yəni yaxın perspektivdə onun təzədən dikəlmə ehtimalı olmadığına görə həmin o əraziləri o sahibkarlara veririk. Orada aqrobağlar salır, amma elə yerlər var deyək ki, meşənin içidir, tala olan yerlərdir. Onu yenidən meşə, yəni o iqlim şəraitinə uyğun, torpaq iqlim şəraitinə uyğun həmin o ağaclar əkirik, yaxud da məsələn palıd qozalar. Keçənləri biz bir neçə ton və həmin ərazilərdə palıd qozalar. Nə mümkündürsə bu ərazi? Nə mümkündürsə bütün. İndi danışmışam xanım, məsələn bizim o işğaldan azad olunmuş ərazilərimizdə zaman zaman mənfur düşmənlər 100 mindən artıq hektarda ərazilər zaman zaman yandırılır. Yandırılmış torpaq siyasəti həyata keçirirdilər. Bəli, yandırıb məhv etmişlər bizim faunamıza. Bu mənfurlar özləri 93-cü ildə biomüxtəlifliklə bağlı konvensiya var. Biomüxtəlifliklə haqqında konvensiya. Onlar ratifikasiya 93-cü ildə. Səhralaşmaya qarşı, bir həftə bundan öncə bütün dünya səhralaşmaya qarşı mübarizə, konvensiyanı. 97-ci ildə onu ratifikasiya ediblər. Amma nəticədə nə oldu? 30 ildə bizim təbiətimizi, floramızı, faunamızı məhv etdilər. Daşı daşı üstə qoymadılar. Təbii ki, gələcəkdə bizim üçün böyük qayıdışın tərkibçilərindən biri də həmin o ərazilərdə ekologiyanın, ətraf mühitin sağlamlaşdırılması istiqamətində planlı işlərin görülməsi nəzərdə tutulur. Bəli. Mən çox üzr istəyirəm. Onlar əlavələyim. Bundan bağlı biz o işğal altında olan torpaqlarımızı canımız, qanımız bahasına azad elədik. Və Cənab Prezidentimizin
baş komandamızın rəhbərliyi altında müzəffər ordumuz işğaldadır. Biz o torpağın qədrini bilən xalq olaraq, millət olaraq gözümüzü qırpmadan o torpaqlar azad edir. Hər qarşı uğrunda canımızı veren oğullarımız oldu, şəhidlərimiz oldu. Allahdan rəhmət edir. Şəhidlərimiz oldu. Çünki o torpağı əkmək üçün, becərmək üçün, o torpağın üzərində yaşamaq üçün. Bəli. Mən ona görə mən o maarifləndirmə məsələsini qoyuram ki, və doğrudan da hər kəs bu nöqtədən yanaşmalıdır. Ən azından bax orada olan o şəhidlərimizin o ruhu qarşısında bir məsuliyyət daşıyırıq. Çünki torpaq məsələ. Biz erməni vandallarına qarşı, biz orada törətdikləri cinayətlərə qarşı, üstəgəl bizim ekoloji terroru törətdiyinə qarşı zərərin hesablanması prosesi gedir bu dəqiqə. Orada meşələrə vurulan ziyanın, əhaliyə vurulan ziyanın, torpaqlarımızın, bilirsiniz, müharibə dövründə də fosfor bombaları attılar. 1200-1400 dərəcə selsi torpağın o mümbit qatını yandırdılar. O ne Şam eşelerini yandırırlar. Bəli, onu niye yandırırlar ki? Orada o 1400 selsi dərəcə qızmış torpağın neçə metr dərinliyinə ola, artıq orada torpaq ağac əkməsi çox çətin bir prosesdir. O nə qədər o yuyulmalıdır və s. agrotehniki tədbirlər görülməlidir ki, yenidən o bərpa olunsun. Və bu gündə oradan biz yanaşmalıyıq ki, hər bir qarışımız istəyər Bakı şəhərində olsun, istəyər Mingəçevirdə olsun, istəyər Kənd Qubada olsun, Şəkidə olsun, Qarabağda olsun, hər biri qiymətli olmalıdır. Və bizim üzr istəyirəm, orada hər bir insan oraya da yanaşmalıdır ki, mən bir balaca bir statistika deyim, elə bugün sizin televiziya vasitəsilə. Vətəndaş bilməlidir ki, o övladının sağlamlığı istəyirsə, öz atasının, anasının, özünün sağlamlığını istəyirsə, mütləq o, bu təbiəti qorumalıdır. O təbiətə oksigen verən ağacı qorumalıdır. Həmin o torpağı qorumalıdır. Torpaq ondan ərzaq verir. Meşə onun ağciyərlərini oksigenlə doldurur. 200 insanın bir saatda verdiyi o karbonu bir hektar meşə bir saatte alır, ondan yenidən oksigen verir. Doğrudur. Burada əsas məsələdən bir de Sadiq müəllim. Bax, Ermənistanın ekosit və urbisitlə identiklik təşkil edən terrorcu siyasəti məhz meşələrimizin qırılmasına, yaşılıqlarımızın məhv olmasına gətirib çıxarıb ki, bunu da artıq bütün dünya bilir. Bəs görəsən, beynəlxalq hüquq bax, bu məsələyə, bu məşkirli siyasətə hansı prizmadan qiymət verir? Mən sizə deyim, açıq deyim, bu müddətdə ki 30 ildir, 30 ildən artıq müddət ərəfə, birinci bir Topxana meşəsi ilə başladı. Yenə deyirəm, hər bir millətin, hər bir xalqın özünün o genetik mədəniyyətində təbiətə olan bir münasibət var. Bax, əgər söhbət Ermənistana gedirsə, burada indi ora gəlir, mədəniyyətsizlikdən. Və onlarda, bəli, bu mədəniyyətsizlikdən. Bunlar bəlkə də indiyə qədər o torpaqların... Cənab Prezidentimiz çox bunu gözəl ifadə eləmişdi ki, bunlar bir vandallar kesib. Bəli. Bu, və Cənab Erdoğan bizim parlament qarşısında çıxış eləyəndə də bu ifadəni işlətdi ki, orada o, olan münasibət, o təbiət olan münasibət torpağın kim aid olduğunu subut edir. Bundan o, o tərəfi yoxdur. Yəni onlar həm ağaçları qırırdılar, hətta belə, bəli, bayaqdan buradan biomüxtəliflikdən söhbət gedir. Ev heyvanlarını belə gedəndə apara bilməyəndə onları öldürüb tökürdülər yerə. Və onlar çalışırlar hər tərəfli, amma bunu dünya bunu görmürdü mü? Dünya ümumiyyətlə ikili standartların üstündə qurulmuş bir dünyadır. Buna qarşı da bizim ölkəmizin prezidenti, rəhbəri və eyni zamanda Türkiyə prezidenti bütün tribunalarda dünyanın bu 200-lü siyasətini tənqid edir. Və bu yaxınlarda da Şuşaya səfər zamanı o açıq aşkar, yəni birinci başqa bir ölkənin prezidentinin həmin ərazilərə səfəri idi. Gözü ilə gördü və bizim dövlətimiz administrasiya, belə deyək ki, xüsusilə plan hazırlayıb, Xarici İşlər Nazirliyinin xətti ilə diplomatik nümayəndələri aparır, görsədir. Əslində, mən sizə deyim, onlar bunu çox gözəl bilirdi. Bəs mebel sənayesi artanda Ermənistanda və onlarda ümdaxlı məhsulun böyük bir hissəsini bu mebel sənayesi tutanda bilmirdilər bunlar haradan əmələ gəlir. Sadiq müəllim sözün qüvvəti ümumiyyətlə keçmiş SNQ ölkələri arasında ən az meşəyə sahib Ermənistan olub. Dedi.
228 min hektar işğala qədər bizim sırf meşə ilə örtülü sahələrimiz vardı, yaşıllıqlar örtülü. 54 min hektar tamamilə yox olub. Yoxdur. Bu ilkin olaraq Azərkosmosdan, kosmosdan çəkilmiş şəkillər. Biz hələ o ərazilər minalar olduğuna görə biz o ərazilərə nüfuz edə bilmirik, yaxınına gedə bilmirik. Hələ ilkin nəticələrdir. Onlar bu müddət ərzində yalnız orada narkotik bitkilər əkdilər, bir də min əkdilər. Onların başqa yerə. Təsəvvür edin, Sovetlər dövründə 152 təbiət abidəsi vardı. Sadıq müəllim adını çəkdi. Təsəvvür edin, hər birinin yaxşı 200-dən yuxarı, 1800-dən üzr istəyir, 200-dən 2000 800 santimetr olan 3000 yaşı olan, 3000 yaşı olan onlar ağacı kəsirlər. Mən orada mədəniyyət deyəndə üzr istəyirəm, o xalqın, toplumun mədəniyyəti bax buradan görsənir. Ona əl qalxanımı, ulu öndərimiz bir çıxışların birində deyirdi ki, o ağacın budağını kəsəndə elə bilirəm. Yadınızdadır mı o ifadəni deyəndə adam... Bir qullarımı kəsir ifadəsilə biz bu xalqın nümayəndələriyik, bu dolları indi bu müqayisədə və biz bugünkü təbliğatımızı baxçadan, məktəblərdən, ali təhsil məktəblərindən elə qurmalıyıq ki və televiziyalarda, sosial şəbəkələrdə hər şey birdən-birə olmur, bizim o genetik fon orada var, amma sadəcə biz bunu elə qurmalıyıq ki doğrudan da bizim o bizə qədər ki, bizə ötürülmüş o genetik münasibəti, sevgini, təbiətə şairlərimiz var. Dünyanın, bir baxın görün, hansı bu qədər təbiətə vurğun olan bir xalqı var. Hər şairin demək olar ki, yaradıcılığında təbiətlə bağlı bir hissə var, doğrudur. Özünə bir təxəllüs götürürlər, səmət vurğunu olub təbiətin vurğunu. Hansı bir şey? Biz buyuq. Amma bunu bugün də daha da inkişaf elətdirmək üçün və daha doğrusu bunu unutmamaq üçün təbliğata böyük ehtiyac var. Yazıçılarımızın üzərinə böyük iş düşür, universitet müəllimlərinin üzərinə düşür, orta məktəb müəllimlərinin üzərinə böyük iş düşür. Yəni, bunların hamısı və o cümlədən televiziyaların üzərinə böyük iş düşür. Təbii ki, özü də mən fürsətdən istifadə edin, yəni nəyi deyim, erməni vandalların törətdiyi bu vəhşiliklər bu müddət ərzində. Təbii ki, Sadıq müəllim dediyi formada müvafiq monitoring işləri gedir, hesablanacaq, beynəlxalq hüquq müstəvidə bütün o dəymiş ziyanlar təqdim olunacaq, bunlar cavablarını verəcəklər öz yerində. Amma mən bənzətmə, müqayisə etmək istəməzdim. O ermənilərdir, o vandallardır, o əməlləri törədirlər. Bu günləri biz yığışmışıq burada, Azərbaycanda baş verən bu yanğınlarla bax. Bəli. Öz vətəndaş, bu ölkə bizimdir, hamımızındır. Doğrudur. Bu məsələ biz ciddi yanaşmalıq. Bəli dedik, axı biz millət olaraq, varlıq olaraq, o daşımızın, kəsəyimizin də... Hər bir işdə həmrəlik... Hər bir qarışqanın, cücünün də yaşama haqqı var. Onu Allah yaradıbsa, kimsə onun haqqına girməməlidir. Bu yanğın olanda bütün hər şey məhv olur. Bütün hər şey. Ona görə usanmalıyıq. Hər kəs özündən başlamalıdır. Bu həssas dövrü elə yola verək ki, bu cür tədbirlərdə, yəni yanğınla bağlı olan tədbirlərdə biz iştirakçı olmayaq. Bəli. Etibar müəllim, son dövrlər Fövqəladə Hallar Nazirliyi ilə bağlı sosial şəbəkələrdə bir əsassız müzakirələr aparılırdı. Nə idi bu müzakirələrin ana xəttini təşkil edən? Yanğınlar baş verirdi, bildirirdilər ki, yanğın söndürənlər gec gəlirlər, yasamalda bir hadisə baş vermişdi, bununla bağlı siz açıqlama da vermişdiniz. Bax, bu iddialar həqiqətən əsassızdır mı? Yoxsa necə? Hansı əsas var ümumiyyətlə burada? Yəni, belə şeylər əsasən tez-tez olur. Bəli. Yəni, məsələnin... Biz sırf olaraq vətəndaş mövqə ilə obyektivliyi təmin etmək istəyirik. Bəli, mən buna cavab verim, əlavə eləyim. Bəli, buyurun. Çıxışından sonra bunu izah eləyərəm. İşğaldan azad olunmuş bütün rayonlarda Fövqəladə Hallar Nazirliyinin yanğın qurumları, xilas etmə dəstələri hal-hazırda fəaliyyət göstərir. Qısa bir müddət ərzində biz onları formalaşdırıb orada yerləşdirmişik. Həmin yerlərdə də yanğınlar baş verir. Onun qarşısını qısa müddətdə biz alırıq. Bizdə orada bilirsiniz ki, ərazilərin çoxu minalanıb. Bəli. Orada baş vermiş yanğınların söndürülməsində hardasa çətinliyə əmələ gəlir. Ancaq buna baxmayaraq, bizim özümüzün taktiki planımız var bu yanğınlar. Bunlardan istifadə etmədə yanğınların qarşısını alırıq. Bu, işğaldan azad olunmuş ərazilərdir. Bilirsiniz ki, həmin ərazidə güclü quruculuq işləri gedir, tikinti işləri gedir. Sürətli dirçəliş gedir. Sürətli dirçəliş gedir və onların haradasa mühafizəsi bizim də
Çinlilerimiz üzerine büyük bir məsuliyyət düşür. Ve biz bunu axıracan yerine getirir. Ama tabii ki təbiyyətə dost münasibet formalaşmağına. İkinci, en hassas yerimiz oradır. Orada ağrıyan, qan, ağrıyan necə de qan yaramızdır. Sizin verdiğiniz suala cevap olarak deyim ki, bu yaxınlarda 2 gün bundan əsəd, əsəd Əhməd öküsəsində akşam saat 9 radələrində 8-9 arasında yangın baş vermişdi. Axırıncı son mətbuatda blogerler bizə karşı öz iradlarını bildirdi. Biz bunlara cevap verdik. Ben bir daha təkrar eləmək istəyirəm. 6 dəqiqədən sonra bizim ilk yangın söndürən maşın, onun arkasında diğer maşınlar intervalla hadisə yerine gelmişler. Bu yangın o kadar da böyle böyle bir yangın değildi. İkinci, birinci çağırışla bu yangını söndürmek var. Ama bizim yangın söndürenler hayata daxil olabilmirler. Hayatın sağı balaca bir hayat değil. Bəli. Dört tarafta binalarla əhatə olunur. Hündür mərtəbəli binalarla 20-21 mertebeli sefeyle var. Maniyeler var yani. Ve maşınlar hem su deposunun yakınlığında dayanıb. Biz su deposuna yakınlaşabilmirdik. Su ile gelmiş maşınlar ise binaya yakınlaşabilmirdiler. Hoşbaxtlıktan orada kalan insanlar sıkmıştılar. Eğer orada insan kalsaydı, biz onu yakınlaşıp xilas edebilmirdik. Nerdivan binaya yakınlaşabilmirdi. Məcbur kaldık 80-100 metrelikten şlank hattı. Su xətti açdı. Ve bloktan daxil olub şınak xətti ilə. Ve biraz hündürlüyə qalxıb oradan su verdik ki, həmin yangını məhdudlaşdıraq, qonşu evlərə keçməsin. Yani bu hallar bir çox binalarda var. Mən buradan üzümü tuturam MTK rəhbərlərimə. Yerli Bakı şəhər icra hakimiyyətinin başçısına. Bəli. Bayağı da onun səlahiyyətli nümayəndələrinə. Rayonlarımızda, bələdiyyələrimizə. Bəli, bələdiyyələrə. Təsəvvür eləyin ki, həmin yanan binada sizin evlatlarınız var. Bayağı da mənim evlatım var. Biz onun nə cür onu xilas etməliyik? Özünü həmin şəxsin yerinə qoymalıdır və elə düşünməlidir. Yox, mən deyiləm, qonşumdur, nə olur olsun prizmasına məsələ yanaşmaq olmaz. Bu hallar, bütün məsələlərə aiddir. Bu hallar biz gündəlik qarşılaşdığımız hallardır. Biz bunlarla tək mübarizə apara bilmirik. Dəfələrlə yazırıq. Dəfələrlə müraciət edirik. Təlifqat işlerini aparırıq. Bir çox insanlarla görüşlər keçiririk. Yani yekunda gördük. Doğru. Biz yine şükürler olsun ki orada insan təlifat olmadı. Şükürler olsun. Biz nərdivanı həmin binaya yaxınlaşdıra bilmirdik. Məcbur qalıb if vasitəsilə şlankları yuxarı qaldırırdıq ki, suyun təzyiqi 8-ci mərtəbəyə çatsın. Doğru. Su deposunda qıraqları yanı, sağı solu maşınlar dayanıb. Avtomobillər dayanıb. Yaxınlaşıb bizim maşını oradan da su götürə bilmir. Biz məcbur qaldıq daşıma yolu ilə ora su gətirdik. Doğrudur. Çox sağ olun, çox sağ olun ki, müfəssəl məlumat verdiniz. Yəni bu da cavablar onlar. Aydınlıq gətirdiniz. Təşəkkürümüzü bildiririk hər birinizə. Əsas məqsədimiz odur ki, baxın meşələrimizi, çıxışımda da əvvəldə qeyd etdim, planetin ağciyəri hesabına meşələrimizi qoruyaq, əkin sahələrimiz yanmasın, bilərəkdən və ya bilməyərəkdən hər hansısa bir negatif hadisə baş verməsin, gələcəyimiz sağlam olsun, sabahımız sağlam olsun və biz də sağlam şəkildə bir vətəndaş olaraq yaşayaq. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxt burada yekunlaşır. Sağ olun, salamat qalın.